Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bir abunəçim yazmışdı ki, töyğ almaq istəyirəm, cavan töyğla qoca töyğü necə seçə bilərəm, yəni başım elə çıxmır. Birincisi indi, yəni xoruzlarda belə deyək, daha seçilir o böyüklük, kiçilik, yəni əğında belə mamız deyirlər. O olur, o böyük olanda o bilinir ki, o neçə illikdir, bir illikdir, iki illikdir, yəni get-gedə qocaldıqca o yekəlir. Töyüklarda təbii ki, o olmur da, yəni necə olmur? Olur, ancaq elə böyümürlər. Ona görə onları belə deyərdim, necə seçmək olur? Bax, misal üçün, bax, bu töyüklara baxsız görsünüz, tükləri belə tökülmüş. Yəni bunlar düz deyil, elə qoca deyirlər, bir illikdir. Yəni apreldə bir illəri tamam oldu. Gələn üzümüzə gələn apreldə killiklər tam olacaq. Ancaq cavan fərələr, bax görürsüz bu da bax elədi, keçən ilkidir, obisi və s. Ancaq cavan fərələr bax bunlardır. Yəni görürsüz tükləri zadı parıltılı. Ondan sonra baxın o üzdə də hücum görürsən, bax qara töyx fərə belə deyərdim. Cavandır. Görsün, tükləri zadı yaxşıdır. Təbii ki, indi siz aldıqlarınızın da içində, yəni gedib olanların da içində tüklərini tökmüşdə, töküb təzdən yığmış. Bax, misal üçün, töyğümüzü görsünüz, necə gözəl tütükünü yığıbdır. İndi deyəcəksiniz ki, misal üçün, bu da indi, bax, cavan fərədir. Bu, hər ardısı 8 aylıq zaddır. Deyəcəksiniz ki, misal üçün, tükü tökülmüş, belə yığılmış daha doğrusu, cavan qoca töyüklər var. Qoca deyəndə, yəni bu bir illikdir, iki illik, üç illik də ola bilər, belə tükünü tökülmüş. Yəni bu tüklə deyil də, indi yəni biraz qoca töyüklərdə yaşlı da, belə deyək, bir illikdə zaten nə qədər olmasa seçilir. Yəni bu vaxtlar siz alsanız, bu vaxtı, misal üçün o oktyabrdan sonra oktyabr-noyabrda tüklərini tökürlər, yəni keçəl fasan olurlar. Həmçinin xoruzat belə deyərdim, tütləşdikcə bellərinin tükü belə qopur da, xoruz onu tapdaladıqca, ondan sonra başlarının, bax görürsünüz, başı keçəl xoruz tutduqca şey olur. O bilinir ki, hardasa köhnədir, yəni keçən ilkidir. Ancaq bax belə görsüz cavan fərələr hardasa yəni mən üzünə baxanda bilinir da. İndi o bax başı çıxmayanlar elə də seçə bilmirlər. Yəni indi yəni mən yəni necə deyim? Əgər sizdə elə çətinlik varsa, bax burada indi bizə dəqiqə baxın, orada balaca fərəmiz var. Siz belə fərələr alın, bunlar artıq mart ayınıza da yumurtayacaqdır. Əgər elə başınız çıxmırsa, yekə yanı belə, misal üçün, 8 aylıq, hani, belə töyxlar almayın, bax, bunlar hamısı 8 aylıqdır, bax, belə. Yəni, balacasını alın, əgər elə başınız çıxmırsa, elə seçin. Yoxsa mən indi, bax, tam burada belə başa salanmaram da. Yəni, üzlərinə mən baxan kimi bilinir hansı şey, böyük töyxdür, bir illikdir, iki illikdir, hansı da, belə deyərdim, cavandır. Yəni bax belə baxanda mən bilirəm də, görürsüz üzü gözəldir, yəni görünüşü zadı. Ancaq o yaşlılarda bax belə görürsüz tükü zadı. Tökümü düz indi buna tüklərini yığacaqdır. Sizin də qarşınıza tükü yığılmış da çıxa bilər. Tək ondan deyil də, hələ üzünə baxanda o biraz hiss olunur. Yəni mən onu hiss eləyirəm. Sizi bilmirəm. Yəni başınız çıxamayanlardan söhbət gedir. Yəni cavan fərənlə o nə qədər olmasa seçilir. Bax, bu da görsün 8 aylıqdır, cavan fərədir. Həmçinin, bax, bu da. Görsün, bax, pipikləri zadı biraz balacadır. Yəni, onu üzünə baxanda bilir. Siz əgər elə çətinlik çəksizsə, bayaq dediyim ki, baxın, belə balaca fərələr alın, pipik zadı elə çıxmamış. Ucu biləcəksiniz ki, bu harca 5 aylıq, 6 aylıqdır və 2-3 aydan sonra da ucu yumurtayacaqdır. Əgər siz çətinlik çəkirsinizsə belə töyüxları belə deyərdim seçməkdə. Yoxsa mən indi burada belə başa salamayacağım sizi ki, yəni necə olur? İndi mən bunu düzdür başa saldım, indi az çox. Ancaq yəni lap başı çıxmayanlar, yeni başlayanlar təbii ki, mən yəni üzünə baxanda bilirəm ki, bu yəni necə töyüxdür? Yəni fərədir, yoxsa böyük töyüxdür? Ona görə siz əgər elə başınız çıxmırsa, elə bəyək qeyd elədiyim kimi, baxa belə
Görürsünüz belə balacasına alın ki şey olsun da, yani cavan olsun, əgər sizi 3 il 4 il saxlamaq. Yani bax belə əzizləcə istədim bugün də bu haqda danışam. Bir abunətim də yazmışdı, yaxşı xoruzu necə saxlamaq olar, o haqda gələn videomda sizinlə bölüşəcəyim. Sağ olun, salamat qalın və kanallarımıza da abunə olmağı unutmayın.